Xoş gördük dəyərli izləyicilərimiz. Bütün əşyalarla birlikdə. Evdən bir çöp belə götürülmədən 3 otaqlı həyət evimizin təqdimatını edirəm. Həyətyanı sahəsinə rahatlıqla 2 avtomobil daxil etmək olar. Kommunallar qaz, su, işıq mərkəzləşdirilmiş kanalizasiya, kommunallar hər birisi qaydasındadır. Nəzərinizə çatdırım ki, otaq bölgüsü hər birisi dəhliz vasitəsilə bölünür. İrəliyən dəqiqələrdə hamısını bir-bir göstərəcəm. Keçək yataq otaqlarımızla sizi tanış edim. Baxın, belə bir işıqlı otaqlarımız var. Mebellər hər birisi yenidir. Baxın, görürsünüz, çox səliqəli təmir və rəng çalarları hər birisi bir-birini tamamlayır. Bu hissədə sanitar qovşaq tam təchizatdır, tikili daş tikilidir, sənəd kupçadır, evdə hal-hazırda yaşayış var və belə bir gözəl mətbəxi. Keçək evimizin xarici görünüşünü də göstərim sizə. Baxın. Evimizin həyətyanı sahəsi rahatlıqla 2 avtomobil daxil etmək olar. Həyət genişdir. İstəsəniz bisetka da sala bilərsiniz. Və dəyərli izləyicilərim, xarici görünüşü baxın, evimizin bu formadadır. Ətraflı məlumat üçün, evimizə baxış keçirməyin üçün Masazır qəsəbəsindədir. 070 birinci növbədə qiymətini deyim 75 min manat. 070 330 90. Endirim olunacaq. İzlədiyiniz üçün təşəkkür.